Hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq. Ermənistan Silahlı Qüvvələrinin Naxçıvan istiqamətində Azərbaycan mövqelərini atəşə tutması nəticəsində ordumuzun bir hərbi qulluqçusu yaralanıb Azərbaycan Müdafiə Nazirliyi açıqlayıb. Nazirlik bildirib ki, Ermənistan Silahlı Qüvvələrinin bölmələri Ermənistan-Azərbaycan dövlət sərhədinin Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini müxtəlif çaplı silahlardan atəşə tutub. Düşmən cavab atəşi nəticəsində susdurulub və bir erməni hərbi qulluqçusu məhv edilib, üçü isə ağır yaralanıb. Naxçıvanın bariz şəkildə hədəfdə olmasının səbəbi nədir? Ermənistan nə etməyə çalışır? Politoloq Natiq Miri Bizim Yol infoya verdiyi açıqlamada Ermənistanın intensivləşən təxribatlarından danışarkən bəyan etdi ki, bunun əsas səbəbi Naxçıvanın Türkiyənin qarantorluğunda olması və Ankara'ya qəlbin vermək istədiyi mesajlardır. Əslində burada əsas səbəb Naxçıvanı hücumun təşkili və konkret nəticələr əldə etmək deyil. Bundan öncə də Ermənistan Azərbaycanla dövlət sərhədini bir tərəfli qaydada pozaraq mövqelərimizi atəşə tutmuşdu. Söhbət ondan gedir ki, 44 günlük əməliyyatlardan sonra ortaya konkret nəticələr çıxdı. Ermənistan ordusu darmadağın oldu, üç tərəfli sənədə imza attı. Həm Rusiyanın, həm Ermənistanın üzərinə konkret öhdəliklər qoyuldu. Sərhədlərin müəyyənləşməsi prosesi də başladı. Qazaxın 7 Naxçıvanın Kərki kəndinin boşaldılması, Zəngəzur dəhlizinin və bütün kommunikasiyaların açılması məsələsi var. Ermənistan zəif mövqe ilə danışıqları getmək istəmir, bilir ki, öz maraqlarını təmin edə bilməyəcək. Ermənistan KTMT-dən Rusiyadan ciddi dəstək ala bilməyəcəyini bildiyinə görə 3-cü, 4-cü qüvvələri prosesə cəlb etməyə çalışır. Naxçıvanı intensiv atəşə tutur nəticə olaraq Avropa İttifaqını cəlb etmək istəyir. Çünki Naxçıvan Türkiyənin zəmanəti altındadır. Fransa Türkiyə ilə öz çəkişməsini Naxçıvan Qarabağ üzərindən davam etdirməyə çalışır. ABŞ dərhal atəşin dayandırılmasına dair bəyanat verdi. Məlumdur ki, ortalıqda sövdələşmə var. Naxçıvanın atəşə tutulmasının bir səbəbi Azərbaycanla bağlı geosiyasi maraqlardırsa, digər səbəbi qardaş Türkiyədir. Bu həm də Türkiyəyə mesajdır. Bizi qarşı durmaya təşviq edən qüvvələr düşünməlidirlər ki, biz bir tərəfli qaydada Zəngəzur dəhlizini açmağa qadirik, üç tərəfli sazişin yarımçıq qalmış bütün bəndlərini həyata keçirmək üçün əlimizə əsas vermiş olurlar deyə politoloq bildirib. Ermənistan ilk dəfə Türkiyənin sinir ucularına ötən ilin Tovuz döyüşlərində toxunmuşdu. Bugün Ermənistan, daha doğrusu onların havadarları yenidən qırmızı xətti tapdırır, Naxçıvanı hədəf seçir. Aydın məsələdir ki, məqsəd Türkiyəni qıcıqlandırmaqdır. Və o da aydındır ki, Türkiyə amili varsa, avtomatik Fransa amili meydana çıxır. Bütün bu hadisələr fonunda Azərbaycan Prezidenti İlham Əliyev Rusiyalı həmkarı ilə görüşür. Görüş və bu təxribatlar arasında əlaqə varmı sualımıza siyasi şərhçi Tural İsmayılov cavab verir. Məqsəd Avropa Birliyini prosesə daha fəal cəlb etməkdir. Baş verən təxribatlar yalnız bunun üçündür. İndiki halda Rusiya sabitliyin qorunmasında maraqlıdır, qarşıdurmanın yaranması, regiona digər güclərin soxulması ona əlverişli sayılmaz. Təxribatlar Əliyevin Rusiyaya səfəri ilə əlaqədar deyil. Paşinyan Rusiyaya güvənmir, o Fransanın təzyiqi ilə Avropa dövlətlərini cəlb etmək ən azından ATƏT-in Minsk qrupu çərçivəsində ikinci böyük iştirakçı olan ABŞ-ın daha fəal olmasını istəyir. Sərhəd təxribatları ümumilikdə buna hesablanıb. Məqsəd ABŞ və Fransanın bölgəyə gəlişinə yol açmaq, bunun zəruri olduğunu vurğulamaqdır deyə Tural İsmayılov qeyd edib. Başqa sözlə desək, Qarabağda ölünü diriltmək prosesi gedir, görbəgör olmuş Minsk qrupunun necə olursa olsun görundan çıxarmaq əməliyyatı. Və bu əməliyyatda ilanı Seyid Əhmədin əli ilə tutmaq hədəflənir. Ərdoğanın təbiri ilə desək, yeni öz göbəyimizi özümüz kəsməli olacağıq.